Bugün bizim Tünzale'den sonra, yani Tünzale'nin vefatından sonra ilk çekiliş günümüzdü. Hamımız için çok çetindi. Biz istedik ki bugün onun hatırasını yad eləyək ve deyək ki geri görünür, içeri gələndən hamımız elə bildik ki Tünzale yenə gələcək, yenə zarafatla hərəmizə bir söz atacaq, yenə qrim otağına gedəcək, hazırlaşacaq. Çətin bir hesab edirəm ki Tünzalənin ruhu göylərdən bizə baxır, onu necə sevdiyimizi hiss edir. Çətindir, amma o başladığı yolu axıra çatdırmağı çox istəyirdim. Çox təəssüf edirəm ki, ömür vəfa eləmədim. Məkanı cənnətli olsun, Allah günahlarını bağışlasın. Çox yeri görsənirdim, çox. Allah rəhmət eləsin. Adət elədiyimiz kimi, əsasən mən adət eləmişdim. Girən kimi soruşum, qrimyorda kim var? Filan aktör gəlib, bugün də gəldim, amma soruşmadım. Özümü köhrəmişdim ona ki, girəndə soruşmadım. Çünki girirsən, adət eləyirsən, birinci soruşsan kimlər gəlib, maşından düşündən kirəkin bir dilim atmasın, deyilmə sözü. Bugün soruşmadım. Hiç yadımdan çıkmayacak bir sahne baş verdi. Ben öyle çekiliş meydançasındaydım Dilara Hanım. Geldiği anda birden diksidi pis oldu çünkü benim elimdeki geyim Tuzalamızın geyimidir. Karagile'de yarattığı obrazın geyimidir. Ve Dilara Hanım diksindi ağladı ki öyle bildim ki Tünzalem istiyanım sağdı. Tünzalem, ben bunu efirden vurgulamışam. Ben bunu sosyal şebekede yazmışam. Ve bir daha deyirəm ki, Allah sana rahmet eylesin. Mekanın cennet olsun. Ruhun her zaman şad olsun. Ben Topuş bacım, hakkını halal elə. Sən hər kəsdən halallıq istədin, haqqını halal elə. Mən onun ən çox zarafatları üçün daha çox darıxmışam. Çünki çəkiliş vaxtı ilə olurdu, fasilə olurdu, daha çox hüsiyyətli olurdu. O qədər zarafatlaşırdıq, o qədər zarafat, yəni yerində olan zarafatlar olurdu. Ancaq ürəyim açılırdı, ancaq gülürdüm, ancaq gülürdüm. O qədər güldürürdü məni özü. Mən onun zarafatlarını o qədər çox sevirdim. Çünki yerində olunan zarafatlar idi. Çox darıxmışam və onun şəkillərinə baxanda mən yalnız gülürəm. Və düşünürəm ki, o da mənə baxıb gülür. Yenə də onun mən yəni dünyasını dəyişməyini hiss eləmirəm. Mən elə düşünürəm ki, o var, hələ də bizim aramızdadır və yalnız onun o gülüş dolu şəklini özümdə daha çox baxıram, əks etdirəm. Allah ona rəhmət eləsin. Çox darıxıram onsuz. Çox, çox həddindən artıq. Biz çox yaxın idik. Allah rəhmət eləsin. Amin. Yeri cənnət olsun inşallah. Allah balasına can sağlığı versin. Allah rəhmət eləsin. Bu serialda, mən serialında Tünzale xanımla mən Ər Arvad obrazında oynuyordu. Yani həqiqətən Tünzalə'yle bir tərəf müqabili olmaq çok yaxşıydı. Bayaq herkes deyir, həqiqətən yeri görünür Tünzalə xanımın, həqiqətən görünür hayır. Yeri cənnət olsun, Allah rəhmət eləsin, Allah qəlbindən rəhmət eləsin. 2 ildir ki, mən də Tünzalə xanımı çok yaxından tanıyırdım. Və Qaratikan serialında da bir bunu oynuyordu. Ağzı o qədər dualı bir xanım idi ki, mən həmişə belə deyirəm, inşallah ki, onun bizə etdiyi o gözəl dualar, hər kəs etdiyi o gözəl dualar evladının qarşısına çıxsın ömür boyu. Ruhu şad olsun, inşallah ki, şaddır. Çünki hər kəsin ağzında ona bir rəhmət var. Bizim qəlbimizdə yaşayır, həmişə də yaşayacaq. Həmişə də onun adı gələndə o bizim
yadımıza düşəndə üzümüzdə bir təbəssüm olacaq. Və hər zaman da qəlbimizdə yaşayacaq. Allah rəhmət eləsin, yeri cənnət olsun. Əslində, kollektivimizin vurguladığı kimi inanmağım gəlmir mənim də. Yəni, hələ də barışa bilmirəm ki, Tünzali xanım yoxdur. Yəni, gözümüz qapıdadır, bəzən axtarırıq komandada. Amma təəssüflər olsun ki, aramızda yoxdur. Amma bilmirəm, bəlkə də belə məsləhətimiş, bəlkə də yaşasaydı daha çox əzab çəkərdi, daha çox ağrı çəkərdi. Yeri cənnət olsun. Allah rəhmət eləsin. Hər şey yuxu kimi gəlir. Mən çox inanırdım ki, Tünzali xanım sağalıb qayıdacaq. Yəni, çünki çox güclü xanım idi, çox güclü qadın idi. Mübarizə apardı. Yəni, keşke belə olmazdı. Ruhu şad olsun Tünzali xanım. Və son olaraq uşaqlar deyəm, bir dəqiqəlik sükutla Tünzali'ni göndəyik. Allah razı olsun.